sizin yaxınlarınız torpaq uğrunda, vətən uğrunda həlak olmuş şəhidlik zirvəsinə yüksəlmiş. Allah bütün şəhidlərimizə rəhmət edir. Demək, şəhidimiz Ruslan Vəlioğlu Hüseynov. Allah ruhunu şad eləsin. Bugünkü gündə ad günün mübarək olsun. Demək, şəhidimiz Elmir Railoğlu Qəmbərov. Allah rəhmət eləsin, ruhu şad olsun. Şəhidimiz Toğrul Habiloğlu Xudiyev. Allah rəhmət eləsin, ruhu şad olsun. Demək, şəhidimiz İsmailzadə Vaqif Vüqaroğlu. Allah rəhmət eləsin, ruhu şad olsun. Şəhidimiz Vüqar Xaləddin oğlu Məmmədov. Allah rəhmət eləsin, ruhu şad olsun. Şəhidimiz Mirzəyev Elyar Cəlal oğlu. Allah rəhmət eləsin, ruhu şad olsun. Cəmi şəhidlərimizin ruhu qarşısında baş əyirik. Allah rəhmət eləsin şəhidlərimizə. Namusun qeyrəti daşır şəhidlər. Dünyanı heyrətə salan oldunuz, azadlıq odunda yanan oldunuz, köçüb ürəklərdə qalan oldunuz, unutmaq olar mı sizi şəhidlər? Dünyanı heyrətə salan oldunuz, azadlıq odunda yanan oldunuz, keçib ürəklərdə qalan oldunuz, unutmaq olar mı sizi şəhidlər? Unutmaq olar mı sizi şəhidlər? Ceyhun müəllim, zəhmət olmasa siz buyurun. Ulaşın. Biz burada bir dəfə olmuşduq, yəni bir müddət bundan əvvəl baş çəkmişdi. İndi yenidən
Ruslanın ad günündə gəldik. Biraz bundan əvvəl evlərində tədbir oldu. Yəni ev muzeyə istifadəyə verildi. Və indi də gəlib onun qəbrinə baş çəkirik. Yəni burada bu qədər insan var. Bu onun göstəricisidir ki, Ruslan bu qədər insanın sevgisin, məhəbbətin qazanıbdır. Yəni bu hər adama qismət olan bir şey deyil. Hər adam bu qədər sevgi və məhəbbət qazana bilməz və bu onun öz zəhməti ilə, əziyyəti ilə, fədakarlığı ilə qazandığı bir hörmətdir, nüfuzdur. Allah rəhmət olsun. Yəni Allah bütün bu şəhidlərimizə rəhmət eləsin. Burada biz çox şəhidlərimiz var və mən onu da qeyd edim ki, yəqin məlumatınız var. Beyləqan Azərbaycanın ən çox şəhid verən rayonlarından biridir. Yəni burada bizim yəni xeyli şəhid olan övladlarımız var. Allah rəhmət eləsin. Yəni hər zaman insanların ürəyində yaşayacaq. Hər zaman insanlar onu xoş xatirələrlə anacaqlar. Və mən eyni zamanda valideynlərinə də təşəkkür edirəm ki, belə bir vətənpərvar övlad yetişdiriblər. Yəni, bu tərbiyə valideyndən gəlir, bu tərbiyə atadan, anadan gəlir. Ruslanın atası da, anası da çox məğrur, çox qürurlu və çox dövlətə, vətənə bağlı insanlardır. Və bu tərbiyəni də onlar Ruslana veriblər. Allah rəhmət eləsin, Allah valideynlərinə də can sağlığı versin. Qəbrin urmanda olsun. Allah rəhmət eləsin. Çox sağ olun, cənab deputat. Sağ olun, təşəkkür edirik. Razı olsun, Allah canınızı sağ eləsin. Saydınız, seçdiniz, gəldiniz. Mən təşəkkür edirəm. Gəldiniz ata-anaya, bacı-qardaşlara, bütün millətimiz hamısına qürur verdiniz mənə. O qızıl vaxtı zarif gəldiyinizə görə çox təşəkkür edirəm sizə. Çox, çox, çox. Bütün deputatlarımız elə hər rayona biri səfər eləsə, Ceyhun müəllim ikinci səfəridir Beyləqan rayonuna, hələ nəyənki Füzuli rayonuna, mən eşitdim Kürdəmir rayonu, Cabrail rayonunun özünə, bütün yerlərə, çatan yerlərə, harada ki var Cabraili oralara səfər eləyib, hamını da yad edib. Sağ olsun Ceyhun müəllimə. Allah cənab prezidentimizi sağ eləsin, Allah prezidentimizi qorusun. Bizə bu qələbəni bəxş edən, bu qələbəni yaşadan Ali Baş Komandandır. Biz də onun əskərləriyik. Allah ona can sağlığı versin. Həmişə güclü etsin, ölkəmizi qorusun, dövlətimizi qorusun, xalqımızı, birliyimizi qorusun. Bu qələbədə həm də bizim birliyimiz çox böyük rol oynadı. Bu birliyi hər zaman qorumaq lazımdır. Sağ olun, var olun, çox sağ olun. Çox sağ olun. Çox sağ olun, təşəkkür edirik. Hamısı da onların bir cəhədə vuruşan, bir yerdə qulluq edən uşaqlardır. Şəhidlər hamısı bizim şəhidlərimizdir. Allah rəhmət eləsin hamısına. 82 kimi edirəm. Allah rəhmət eləsin. Amin. Bizim başqa da yenə. Bəli, buyurun. Bəli. Allah rəhmət eləsin. Yəni bunlar bizim ümumidə qeyd elədiyimiz kimi burada həm əslən Cəbrayıldan olan, həm də Beyləqandan olan şəhidlərimiz var. Bəli. Burada bir neçə də şəhidimiz var. Allah hamısına rəhmət eləsin. Yəni şəhidlər hamısı bizimdir. Hardan olmağından asılı olmayaraq, necə olmağından asılı olmayaraq Allah hamısına rəhmət eləsin. Hamısına. Rayonlandı, Cəbrayıldandı. Bu ailədə də biz olmuşuq vaxtı ilə baş çəkmişik. Allah rəhmət eləsin. Amin, çox sağ olun müəllim. Bizim növbəti şəhidimizdir. Allah rəhmət eləsin. Bu da eynən Cəbrayıldan. Yəni burada bunun da ailəsində biz olmuşuq. Şəhid Mirzəyev Elyar
anası bilmem geldi gelmedi. Hə, burada. Allah rahmet eylesin. Hə, Allah rahmet eylesin. Sizlerden razı olsun. Çok sağ olun. Biz şehid analar atalarım. Dünyanın heyreti. Sağ olsunlar. Biz sizin karşınızda baş eğerik. Ki onlar bu şehitleri böyle yad edirlər. Düzdür deyirlər, Beyləqan rayonundan çok şehit veren rayon yoktu. Ama Beyləqan rəhbərliyinin bu şehitlerden haberi yoktu. Yani yoktu da bunu damların hiçbir mənası yoktu. Siz istəsəniz, çox da ki Cabriyildir bu. Siz Cabriyillisiniz, heç gəlməyə də bilərsiniz. Amma Beyləqan rəhbəri heç bir şəhidi yad eləmir. Bir dəfə icra nümayəndəsi gəlib burada, qəbir sandıqda. Mənim yoldaşım buradaymış onda. Ona deyib ki, nədənə ehtiyacınız var? Mənim heç nədənə ehtiyacım yoxdur və yaxud o biri şəhid ailələrində heç nədən ehtiyacı yoxdur. Bir dənə təskinliyə, səbrə, başınız sağ olsun deməyə ehtiyacımız var. Bugün nə olsa da, hər nə olsa da, yenə vətən sağ olsun. Biz balalarımızla fəxr eləyirik. Mən şəxsən fəxr eləyirəm. Elyar kimi oğlun anasıyam. Ruslan kimi oğlun bibisiyəm. Bu şəhidlərin hamısının valideynləri övladları ilə fəxr eləməlidir. Evet. Vətən uğrunda gedib, torpaq uğrunda gedib. Yerləri cənnət. Allah rəhmət eləsin. Siz də sağ olun ki, belə vətənpərvər, dövlətini, vətənini, dövlətlər yetişdirmisiniz. Tərbiyə vermişsiniz. Sağ olun. Sizlər də sağ olun. Çoxlu da övlad qazandınız. Azərbaycan xalqının sevgisini qazandınız, məhəbbətini qazandınız. Allah rəhmət eləsin. Möhkəm olun. Hər zaman biz sizin yanınızdayıq, dövlətimiz yanınızdadır. Cənab Prezident, Mehriban xanım yanınızdadır. Hər zaman biz sizin yanınızdayıq. Sizin qeyd elədiyiniz kimi sizin əsas mənəvi dəstəyə ehtiyacı var. Dövlətimiz o bütün o gərəkən maddi dəstəyi, mənəvi dəstəyi göstərir. Eyni zamanda da yəni bizim insanlarımızın o mənəvi dəstəyi özü sizin üçün böyük bir gücdür, qürur mənbəyidir, dəstək. Ona görə möhkəm olun, Allah rəhmət eləsin, Allah səbir versin. Sağ olun. Çox sağ olun. Çox sağ olun, cənab. Sağ olun. Sağ olun. Zəhmət olmasa sizlər hamınız gəlin bura, zəhmət bu yanıma, mənim də yanıma burada gəlin, buyurun. Allah şəhərimizə rəhmət eləsin. Şəhərimiz bu günləri 33 yaşını cənnətli ad gününə qeyd eləyir. Təbii ki, bütün şəhidlərimizə Allahdan rəhmət diləyirik. Qazilərimizə Allahdan şifa diləyirik. Valideynlərinə, həm atasına, həm anasına Allahdan səbir diləyirəm. Və Azərbaycan Respublikasının ərazi bütün uğrunda gedən döyüşlərdə şəhid olmuş bütün şəhidlərə Allahdan rəhmət diləyirəm. Qəbirlərin onunla da olsun. Nə deyə bilərik bu qədər? Çox sağ olun, təşəkkür edirik. Allah bütün şəhidlərə rəhmət eləsin. Ruslanla mən bir cəfədə döyüşmüşəm. Ruslan çox igid, mərd, ürəkli bir yoldaş olub. Allah ona rəhmət eləsin. Allah o dünyasını versin. Amin, çox sağ olun. Yaxın durun, zəhmət olmasa biraz. Allah rəhmət eləsin. Atalarına, analarına səbir versin. Allah rəhmət eləsin. Çox sağ olun, təşəkkür edirik. Siz də zəhmət olmasa biraz yaxın durun. Allah canım şəhidlərimizə rəhmət eləsin. Amin, çox sağ olun, təşəkkür edirik. Allah bütün şəhidlərin hamısına rəhmət eləsin. Valideynlərinə Allah səbir versin. Ruslan həqiqətən vətənpərvər oğlan olub, həqiqətən canlara dəyən həm vətənpərvər kimi, həm yoldaşlığımız olub. Allahdan rəhmət diləyirəm bütün şəhidlərə. Allah valideynlərinə səbir versin. Allah rəhmət eləsin. Çox sağ olun, təşəkkür edirik. Qardaşım, biraz yaxın gəlin. Buyurun. Allah rəhmət eləsin, Allah dünyasını versin. Ruslan
yaxşı yoldaş, dost, hərbiz kimi hərbiçi. Yine Allah rəhmət eləsin, Allah atasın, anasın, səbir versin. Amin, çox sağ olun. Keçim, ora hə, rahat sərbəst, hamımız danışın. Gəlin, zəhmət olmasa siz, buyurun. Mən də ilk öncə şəhidimizin atasına, anasına, yaxınlarına, bütün bura gələn hər kəsə minnətdaram. Allah şəhidimizə rəhmət eləsin, bütün şəhidlərimizə rəhmət eləsin. Şəhidlərimizin qarşısında baş əyirəm. Allah rəhmət eləsin şəhidlərimizə. Çox sağ olun, təşəkkür edirik. Buyurun, qardaş. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Allahdan onların ailəsinə, valideynlərinə səbir diləyirəm. İnşallah onların övladları sağ-salamat böyüsün və onlar atalarla həmişə fəxr eləsinlər ki, həqiqətən onlar bir qəhrəmandır. Onlar fəxr eləməlidir. Allah bütün şəhidlərə yenidən rəhmət eləsin. Sağ olun, qardaşım. Dəmək icazə verin. Biraz qabağa gəlməlisə. Allah rəhmət eləsin bütün şəhidlərimizə. Sağ olun, içərsin. Buyurun, biraz qabağa gəlin. Allah şəhidlərimizə rəhmət eləsin. Valideynlərinə səbir versin. Amin, çox sağ olun. Qardaşımızdan deyəsən biri qaldı. Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Qardaşlarım, sizlərə təşəkkür edirik. Sizlər üçün bizlər bugün əyaq üstündəyik. Sizlərin hesabınıza başda Ali Baş Komandanımız olmaqla bərabər onun siyasəti nəticəsində müzəffər əskərləri sizlər canınızdan keçdiniz. Qanlarından qızıl tarix yazdılar Ruslan kimi qardaşlarımız. Bugünkü gündə Ruslanın ad günüdür. Cənnətdə olan 33 yaşın mübarək olsun, şəhidim. Və sizlərin qarşınızda mən şəxsən baş əyirəm ki, gələcəkdə bizlərin balalarımızın şəmfiravan yaşamağı üçün sizlər böyük işlər gördünüz. 30 ilə yaxın olan bizlərin alnımızdakı o ləkəni sizlər təmizlədiniz. Sizlər bizim qeyrətimiz, namusumuzsunuz. Bu şəhidlər bizim qeyrətimizi, namusumuzu təmizlədilər. Bugünkü gündə ana bacılar rahat addım atırlar. Bugünkü gündə şəhidlərimizin yanında olan o şahidlərdir. O şahidlər canlarından keçdilər. Əyaq üstündə hamısı yarı can olub, ölü şəhid oldular. Bizlər onların qarşısında baş əyirik. Bizlər sizin kimi qardaşların qarşısında baş əyirik ki, yenə də deyirəm, Azərbaycanımızın bütövlüyü bütövləndi. Çox sağ olun, şəxsən mən sizlərə təşəkkür edirəm. Azərbaycan xalqı sizlərdən fəxr edir. Fəxrlə deyirik bunları, bu sözləri qürurla deyirik ki, qardaşlarımız var olun. Nə yaxşı ki, sizlər varsınız. Nə yaxşı ki, Azərbaycanın mərd igid oğulları vardır. Nə yaxşı ki, onun yumruq Paşinyanın o başında partlayan Ali Baş Komandanımız vardır. Çox sağ olun. Bizlər sizlərə təşəkkür edirik. Sağ olun. Minnətdarız sizlərə, qardaşım. Sağ olun. Allah rəhmət eləsin. Bu yanıma, mənim də yanıma burada gəlin, buyurun. Allah şəhərimizə rəhmət eləsin. Şəhərimiz bu günləri 33 yaşını cənnətlik ad gününü qeyd eləyir. Təbii ki, bütün şəhidlərimizə Allahdan rəhmət diləyirik, qazilərimizə Allahdan şifa diləyirik, valideynlərinə, həm atasına, həm anasına Allahdan səbir diləyirəm və Azərbaycan Respublikasının ərazi bütünlüyünün uğrunda gedən döyüşlərdə şəhid olmuş bütün şəhidlərə Allahdan rəhmət diləyirəm. Qəbirlərin nurla dolsun. Nə deyə bilərik bu qədər? Çox sağ olun, təşəkkür edirik. Allah bütün şəhidlərə rəhmət eləsin. Ruslanla mən bir cəfədə döyüşmüşəm. Ruslan çox yiğit, mərd, ürəkli bir yoldaş olub. Allah ona rəhmət eləsin. Allah o dünyasını versin. Amin, çox sağ olun. Yaxın durun, zəhmət olmasa biraz. Allah rəhmət eləsin. Atalarına, analarına səbir versin. Allah rəhmət eləsin. Çox sağ olun, təşəkkür edirik. Siz də zəhmət olmasa biraz. Allah canım şəhidlərimizə rəhmət eləsin.
Amin. Çox sağ olun. Təşəkkür edirik. Allah bütün şəhidlərin hamısına rəhmət eləsin. Valideynlərinə Allah səbir versin. Ruslan həqiqətən vətənpərvər oğlan olub. Həqiqətən canlara dəyən həm vətənpərvər kimi, həm yoldaşlığımız olub. Allahdan rəhmət edirəm bütün şəhidlərə. Allah valideynlərinə səbir versin. Allah rəhmət eləsin. Çox sağ olun, təşəkkür edirik. Qardaşım, biraz yaxın gəlin. Buyurun. Allah rəhmət eləsin, Allah dünyasını versin. Ruslan yaxşı yoldaş, dost, hərbiz kimi hərbiçi. Yenə Allah rəhmət eləsin, Allah atasını, anasını səbir versin. Allah rəhmət eləsin. Amin, çox sağ olun. Sözü verin, mən biraz keçim. Mən də ilk öncə şəhidimizin atasına, anasına, yaxınlarına, bütün bura gələn hər kəsə minnətdaram. Allah şəhidimizə rəhmət eləsin, bütün şəhidlərimizə rəhmət eləsin. Şəhidlərimizin qarşısında baş əyirəm. Allah rəhmət eləsin şəhidlərimizə. Çox sağ olun, təşəkkür edirik. Buyurun qardaş. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Allahdan onların ailəsinə, valideynlərinə səbir diləyirəm. İnşallah onların övladları sağ salamat böyüsün və onlar atalarla həmişə fəxr eləsinlər ki, həqiqətən onlar bir qəhrəmandır. Onlar fəxr eləməlidir. Allah bütün şəhidlərə yenə edin, rəhmət eləsin. Sağ olun qardaşım, mənə icazə verin. Biraz qabaqda gəlin. Allah rəhmət eləsin bütün şəhidlərimizə. Son balın çarsın. Biraz qabağa gəlin. Allah şəhidlərimizə rəhmət eləsin. Valideynlərə səbir versin. Amin, çox sağ olun, qardaşımızdan deyəsən biri qaldı. Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Qardaşlarım, sizlərə təşəkkür edirik. Sizlər üçün bizlər bugün ayaq üstündəyik. Sizlərin hesabınıza başda Ali Baş Komandanımız olmaqla bərabər, onun siyasəti nəticəsində müzəffər əsgərləri, sizlər canınızdan keçdiniz. Qanlarından qızıl tarix yazdılar Ruslan kimi qardaşlarımız. Bugünkü gündə Ruslanın ad günüdür. Cənnətdə olan 33 yaşın mübarək olsun, şəhidim. Və sizlərin qarşınızda mən şəxsən baş əyirəm ki, gələcəkdə bizlərin balalarımızın şən-firavan yaşamağı üçün sizlər böyük işlər gördünüz. 30 ilə yaxın olan bizlərin alnımızdakı o ləkəni sizlər təmizlədiniz. Sizlər bizim qeyrətimiz, namusumuzsunuz. Bu şəhidlər bizim qeyrətimizi, namusumuzu təmizlədilər. Bugünkü gündə ana-bacılar rahat addım atırlar. Bugünkü gündə şəhidlərimizin yanında olan o şahidlərdir. O şahidlər canlarından keçdilər. Ayaq üstündə hamısı yarı can olub, ölü şəhid oldular. Bizlər onların qarşısında baş əyirik. Bizlər sizin kimi qardaşların qarşısında baş əyirik ki, yenə də deyirəm, Azərbaycanımızın bütövlüyü bütövləndi. Çox sağ olun, şəxsən mən sizlərə təşəkkür edirəm. Azərbaycan xalqı sizlərdən fəxr edir. Fəxrlə deyirik bunları, bu sözləri qürurla deyirik ki, qardaşlarımız var olun. Nə yaxşı ki, sizlər varsınız. Nə yaxşı ki, Azərbaycanın mərdicid oğulları vardır. Nə yaxşı ki, onun yumruq Paşinyanın o başında partlayan Ali Baş Komandanımız vardır. Çox sağ olun. Bizlər sizlərə təşəkkür edirik. Sağ olun. Minnətdarız sizlərə, qardaşım. Sağ olun. Allah rəhmət eləsin. Thank you.
Eşidirsiniz necə? Demək, sizlər şəhidimizin Ruslan Vəlioğlunun sinif yoldaşlarısınız. Özünüzü təqdim edin. Bugün bizim şəhidimizin cənnətdə olan ilk ad günüdür. Cənnətdə olan ilk ad gününü, şad gününü təbrik edin. Sizlər də bu təbrikə qoşulun. Allah cəmiz şəhidlərimizə rəhmət eləsin. Ruslan qardaşımızın da cənnətdə olan ilk yaşı mübarək olsun. Çox sağ olun, buyurun. Allah rəhmət eləsin bütün şəhidlərimizə, içində də Ruslan qardaşımız qarışıq. Onlar burada olmağımızı özümüzə borç bildik biz. Onların sayəsində bizim alnımız açıq, üzümüz ağ oldu. Allah valideynlərinə səbir versin. Evet, Allah rəhmət eləsin. Çox sağ olun, təşəkkür edirəm qardaşım. Rəhmət eləsin bütün şəhidlərimizin hamısına. Leyli Xaliyyədə, Vəldayədə, Allah səbir versin. Allah rəhmət eləsin. Amin, çox sağ olun. Allah rəhmət eləsin şəhidimiz Ruslan qardaşımıza, atasına, anasına, can sağlığı. Ruslan mənim üçün yoldaşım idi. Müharibənin ilk günündə mənə zəng elədi ki, qardaş ehtiyatlı ol, özü gözlə, mən buna. O mənə inşallah dedi, görüşərik, qismət olmadı. Allah yerin bir iş eləsin. Atasına, anasına Allah səbir versin. Gödə. Çox sağ olun, təşəkkür edirəm sizlərə də, var olun. Qalan oldunuz, unutmaq olar sizi şəhidlər. Unutmaq olar sizi Nə gözəl dalğalanır bayrağımız. Nə gözəl, Allah sizləri qorusun, igidlər. Allah əsgərini qorusun. Var olsun Azərbaycan. Var olsun dövlətimiz. Var olsun dövlətimizin başında olan güclü Ali Baş Komandanımız. Bəli, onun siyasəti nəticəsində bugünkü gündə torpaqlarımız alındı. Bugünkü gündə bizim alnımız açıqdır. Bugün Allah ulu öndərimizə rəhmət eləsin, ruhu şad olsun. Bugün onun ad günüdür. Ruhun şad olsun, ulu öndər. Sizin siyasətiniz nəticəsində bugünkü gündə Ali Baş Komandanımız, dövlətimizin başında olan güclü Ali Baş Komandanımız bizlərə dəstək oldu. Bizlərin 30 ilə yaxın olan torpaqlarımızı öz müzəffər əsgərləri ilə siyasətin nəticəsində azad etdi. Bizlər bugün şad, firavan yaşayırıq. Bugünkü gündə bizim balalarımız gələcəkdə şən, firavan yaşayır. Bizim igidlərimiz torpaq uğrunda şəhid oldu. Bizim igidlərimiz bu üç bayraq, üç rəngli bayraq uğrunda şəhid oldu. Bizim igidlərimiz bayraq uğrunda şəhid oldu. Bizim igidlərimiz şəhidlərimizin yanında olan canlı şəhidlərimiz bugünkü gündə canlarından keçdilər, canlarını sipər etdilər. Var olsun dövlətimiz, yaşasın Azərbaycanımız. Bizlər cəmi şəhidlərimizin ruhu qarşısında baş əyirik. Deyir, qərinələr ötsə də, illər keçsə də, şəhidlər heç zaman ölmür. Şəhidlər hər zaman ürəyimizdə, qəlbimizdə yaşayırlar. Canlarından qələbə zəfər çalan, qanlarından qızıl tarix yazan bu şəhidlərdir. Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Ruhları şad olsun. Ruhunuz qarşısında baş əyirəm, şəhidim.
dünyanı heyrete salan oldunuz. Azadlık odunda yanan oldunuz. Keçi büreklerde kalan oldunuz. Unutmak olar mı sizi şehir? Sağ olun, teşekkür ederiz size. Dünyanı heyrete salan oldunuz. Azadlık odunda yanan oldunuz. Keçi büreklerde kalan oldunuz. Unutmak olar mı sizi şehirler? Unutmak olar mı sizi şehirler? Bütün şəhidlər onunla hamısını yad elədi. Amma Beyləqan şəhidləri, Beyləqan icra hakimiyyəti bir dənə şəhidi yad eləmədi. Qara bayramı istəyir belə günlərində. Heç vaxt yad eləmədi. İnsan nə istəyir heç nə? Bir dənə spişka dənəsinə bizim ehtiyacımız yoxdur. Spişka dənəsinə. Bircə dənə bax belə qürur verici, qürur verən. Ondan sonra bəyək dedim, Cəhəm müəllim oturmuşduq. Mən dedim bizə heç nə deyil. Elə bir ki, siz gəldiniz, bizləri 10 il ömrümüz uzatdınız. Biz 1 il yaşayacaqsa, 10 il yaşayacaqmış. Bütün gələn zabit heyətlərinə, əsgərlərimizə, ondan sonra icra hakimiyyəti, Cabralin icra hakimiyyətlərinə, deputatımız Cəhəm müəllimə, uzun ömür, can sağlığı, hamımıza işləri və müvəffəqiyyətlər arzulayıram. Hamımıza, bütün zəhməti olanlarımız, hamımıza. Allah sizə can sağlığı versin. Şəhidlərimizə rəhmət eləsin, qəbirlərin nurlandı olsun. Allah bu Bahar qəsəbəsində yaşayan bütün hər bir ailəyə xoşbəxtliyi nəsib eləsin. Qəm kədər sizdən uzaq olsun, başınız da sağ olsun. Siz başınızı dik tutmalısınız, hamınız. Ümumiyyətlə, bütün şəhidlər, belə bir kəlmə var, şəhidlər ölməz, vətən bölünməz. Şəhid biz üçün şəhid olur, şəhid bayrağı üçün, torpaq üçün şəhid olur. Allah şəhidlərimizə rəhmət eləsin, Allah qazilərimizə səfa versin, Allah hər bir şəhsə səbir versin. Amin. Çox sağ olun, təşəkkür edirik. Su, qoy Bəli bəy gəlsin. Elmir, bütün şəhidlərimiz daxil olmaqla, Elmir qardaşımız da, yəni hamı yenə deyirəm, torpaq uğrunda, bayraq uğrunda, həqiqətən vətəni, xalq uğrunda, qeyrəti uğrunda şəhid olub hər bir qardaş. Ümumiyyətlə, bizim ən böyük, ümumiyyətlə, Azərbaycan oğullarının, qeyrətli oğullarının, Azərbaycan xalqının, millətinin bir arzusu var idi, Qarabağı işğaldan azad eləmək. O da Allaha şükür ki, o arzumuza getdik. Şəhidlik olmaq hər bir oğula qismət olsun. Hər bir oğul onu arzulayırdı ki, şəhid olsun, amma Allah qismət eləmədi. Şəhid olmuş qardaşlarımıza yenə deyirəm, Allah rəhmət eləsin, Allah onların övladların sağ-salamatlıqla böyüsün. Valideynlərinə, ailəsinə səbir versin. Amin. Amin, çox sağ olun, təşəkkür edirik. Azadlıq odunda yanan oldunuz. Keçi bürəklərdə qalan oldunuz. Unutmaq olar mı sizi şəhidlər? Dünyanı heyrətə salan oldunuz. Azadlıq odunda yanan oldunuz. Keçi bürəklərdə qalan oldunuz. Unutmaq olar mı sizi şəhidlər? Unutmaq olar mı sizi şəhidlər?
çaresi. Dondu dininize vatan evlemesi. Dindi yanaları ahun alesi. Akar gözlerini. Demək, şəhidimiz Gizir Şəhid Qasımov Hüseyin Kamil oğlu. Allah rəhmət eləsin, ruhu şad olsun. Ruhun şad olsun şəhidin bugünkü gündə. Suabının haqqına yetməz üçün Peyğəmbər, Ali Peyğəmbər Gülcəmalına salavat deyək. Allahümme salala Muhammeden ve Ali Muhammed. Euzü billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Elif lam mim. Zalikel kitaben la raybe hüdellil muttegin. Ellezine yu'minine bil gaybi ve yuqimussalate mimma rezeknahum yunfikun. وَالَّذِينَ يُؤْمِنُونَ بِمَا أُنْزِلَ إِلَيْكَ وَمَا أُنْزِلَ مِنْ قَبْلِكَ وَبِالْآخِرَةِ هُمْ يُوقِنُونَ أُولَئِكَ عَلَى هُدًى مِنْ رَبِّهِمْ وَأُولَئِكَ هُمُ الْمُفْلِحُونَ اللَّهُ لَا إِلَهَ إِلَّا هُوَ الْحَيُّ الْقَيُّومُ لَا يَأْخُذُهُ سِنَةٌ وَلَا نَوْمٌ لَهُ مَنْ فِي السَّمَاوَاتِ وَمَنْ فِي الْأَرْضِ مَنْ ذَا الَّذِي يَشْفَعُ عِنْدَهُ إِلَّا بِإِذْنِهِ يَلَمُ مَا بَيْنَ أَيْدِيكُمْ مَا يَخْلَفُكُمْ يُهْدِينَا بِشَيْءٍ مِنْ الْمَهِ إِلَّا بِمَا شَاءَ وَسِعَ كُرْسِيُّهُ السَّمَاوَاتِ وَالْأَرْضَ وَلِيَعُودَهُ سُهُمًا وَهُوَ الْعَلِيُّ الْعَظِيمُ رَبِّكَ رَبِّ الْعِزَّةِ عَمَّا يَصِفُونَ وَسَلَامٌ عَلَى الْمُرْسَلِينَ وَالْحَمْدُ لِلَّهِ رَبِّ الْعَالَمِينَ آمين الله. Bismillahirrahmanirrahim. İnna enzelnahu fi leylatul kadr. Ma adrake ma ya leylatul kadr. Leylatul kadr hayrun min alf şehr. Tenazzalul melaikatu ver ruhi fiha bi izni rabbihim min kulli amr. Selam ya alamat leyl fecr. La hayla ve la kuvvete illa billah. La ilahe illallah. وَيْتَهُ لَيَا شَرِكَنَ لَهُ اللَّهُ الْمُلْكُ وَاللَّهُ الْحَمْدُ وَلِكُلُّ شَيْءٍ قَدِرٌ وَيْجَبَاتِ جَدِرٌ وَاِلَّا رُوْهِ Ruslanı ve Aloğlu'da şehidimizdi ziyaret olunur. Cemen şehidlerimiz de Allah şehadetlerini, megamlarını mübarek eylesin. Uca olan Rabbim öz rahmet ve rahmetini onlardan esir yemesin. Valideynlerine, yakınlarına, azizlerine Hazreti Eyyub sebriyat eylesin. Bugün ziyaretinde olanlar onların şefaatine nail olanlardan olsun inşallah. El-Fatiha mes-salavat. Allahümme sallallahu aleyhi Muhammedun Ali Muhammed. Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil Aleminerrahmanirrahim. مالك يوم الدنيا كان عبدي كان استعينتنا صراط المستقيم صراط الذين أنعمت عليهم غير المغضوب عليهم ولا الضالين بسم الله الرحمن الرحيم قل هو الله أحد الله الصمد لم يلد ولم يولد ولم يكن له كفوا أحد اللهم صل على محمد Allah şehadetleri mübarek eylesin. Allah sabır versin. Allah şefaate nail olanlardan eylesin inşallah. Allah ziyaretinizi kabul eylesin. Allah razı olsun her bir kestem. Çok sağ olun. Teşekkür ederik. Her vaxtınız xeyir olsun. Her vaxtınız xeyir. Həmkarımız şəhidimizi ilk cənnətdəki doğum gününü bizlə bərabər burada qeyd edir. İstərdim ki, siz də fikirlərinizi bizim zirvətədir.az saytına bildirəsiniz. Birincisi, xoş gördük hamımızı. Hamımızın, hər bir Azərbaycanlının deyərdik ki, borcudur ki, şəhidlərimizin qapısını döysün. Hər bir Azərbaycanlı şəhid ailələrini yad eləsin, şəhidlərimizin məzarını yad eləsin. Bugünkü gündə mən də özümə böyük bir borc bildim ki, yəni bugün
şəhidimizin ilk doğum günüdür. Ailəsini qədə eləyim, məzarını ziyaret eləyim. Mən sizlərə də təşəkkür edirəm ki, bugünkü gündə siz də yəni böyük bir iş gördünüz. Yəni gəlib şəhidimizi qədə eləməklə sizlər öz vətənpərvərliyini bildirdiniz. Və bugün bizlər hamımızın borcumuzdur ki, vətən uğrunda, torpaqlarımızın azadlığı uğrunda, bütövlüyü uğrunda canından keçən şəhidlərimizi ziyaret eləmək hər birimizin, yenə də deyirəm, borcudur. Bizim igidlərimizin hər biri bir igid, bir qəhrəmandır. Bizim igidlərimizin hər biri vətən uğrunda, torpaq uğrunda canını sipər etmişdir. Hər biri torpaq uğrunda şəhid olmuşdur. Allah cəmi şəhidlərimizə rəhmət eləsin, ruhları şad olsun bugünkü gündə. Bugünkü gündə mən şəhidimiz Ruslan qardaşımızın ad gününü, şad gününü təbrik edirəm. Və onun may ulu öndərimizin bugün ad günüdür. Allah rəhmət eləsin, ruhu şad olsun. Bugünkü gündə Azərbaycanımız ulu öndərimizə görə tanınmışdır. Bugünkü gündə Azərbaycanımızın bütövlüyü ulu öndərimizə görə bütövlənmişdir. Və onun oğlu, mən deyərim ki, Ali Başkomandanımıza Allahdan can sağlığı arzulayıram ki, onun siyasəti nəticəsində bugün 30 ilə yaxın olan torpaqlarımız Ali Başkomandanın hesabına və onun müzəffər əskərlərinin hesabına azad olundu, işğaldan azad oldu. Bizlər sizə təşəkkür edirik. Yəni, çox sağ olun ki, sizlər də yəni bu təşəbbüsə qoşulursunuz, şəhid ailələrini yad edirsiniz, şəhidlərimizin məzarını yad edirsiniz. Şəxsən mən sizlərə təşəkkür edirəm. Özüm şəxsən öz adımdan mən Cəmiyyət və İctimai Nəzarət İctimai Birliyinin rəhbəri olaraq İnforum Xəbər kanalı ilə demək Azər və Oğlu Kazımovla birlikdə əməkdaşlıq edərək şəhid ailələrlə bağlı, yəni sənətli filmlər, belə istədiyimiz qədər şəhid ailələrinə qayva dəstəyimizi göstərdik. Mən zirvə filmlətdə az saatimi bildirmək istəyirəm ki, Rübabə xanım illərdir ki, bu sənətin peşəkarıdır. Biz yenilik, biz də onu öyrəndik. Dəyəm ki, jurnalist peşəsi həm şərəfli peşədir, həm çox çətin peşədir. Çox. İstəyədim ki, birazcık ondan bizə əsəsək. Mən şəxsən deyim ki, özüm incəsənət üzrəyəm, yəni mədəni marif üzrə, yəni yalansam bunun rəhbəri olmuşam. Necə deyim, bu necə illər yəni mən yanlı ansamlında olmuşam. Onu bildirim ki, rəhmətlik ulu öndərimizlə 6 ay çalışmışam, yəni Naxçıvana ilk o adımaqam gəldi ki, Naxçıvanaya o zaman. Və sonra Rusiyaya getmişik. Ondan sonra, qaydandan sonra, yəni mən bu peşə ilə, bu sənətlə çalışmışam, işləmişəm və öz sənətimi sevirəm. Jurnalistika sənətini sevirəm. Müharibə başlayandan mən çox işlər görmüşəm. Deyim ki, buradan başlayıram. Mən necə vətənimi sevdiyimi onu təsəvvür edə bilmirəm. Müharibə başlayandan müharibənin demək olar ki, haradasa 12 günün olmamışam. Fransa dövlətinə qarşı bizlər beynəlxalq təşkilatlarla yəni bizlər piketlər keçirirdik. Bu Fransa dövlətinin Azərbaycana qarşı olduğundan. Yəni sonralar konferanslarımız oldu bizlərin deputatlarla demək, qırmızı xaç nümayəndəsi ilə. Haradasa 108 demək xarici ölkələrin diplomatları ilə, səfirlikləri ilə. Yəni, böyük işlərimiz oldu. Sonra elə bil haradasa deyək, mən hospitalları belə gəzirdik, yəni yaralı qazilərimizlə bağlı. Və ondan sonra bizlər yenə də böyük işlər görmüşük. Şəxsən özümdən deyirəm, indi də hal-hazırda İnforum Xəbər kanalının rəhbəri Azər Xudayarlıoğlu Kazımovla birlikdə əməkdaşlıq edərək, yəni şəhidlərlə bağlı və şəhidlərin yanında olan şahidləri ilə bağlı bizlər çəkilişlər eləyirik, sənətli filmlər çəkirik. Bir çəkilişimizdən
5-6 iş görürük. Ve beləliklə mən bu sənətini çox sevirəm. Çox sağ olun. Çox sağ olun, Allah razı olsun. Biz sağ olun. Her zaman Zirvet Televiziyası olarak belə şəhidlərini ziyaret edirik. Sizə də xoş oldu ki, bugün sizi tanımaq, sizinlə bərabər bir yol getirəm. Çox sağ olun, mən şəxsən sizə də təşəkkür edirəm ki, bugün siz şəhid ailələrindəsiniz. Azadlıq odunda, çox sağ olun, mən biraz da istəyərəm ki, bizim bu şəhidimiz haqqında danışalım. Demək, bizim şəhidimiz Ruslan qardaşımız. Mən ilk dəfə bu ailədə oldu, uçakdə olanda, yəni bir çəkiliş elədim. Bayaq oturduğum stolda çörək yedik. Həm o stolda oturan anda mən çox doldum. Yenə də mənə təsir edir ki, ata o zaman ağladı, dedi ki, mən bu evi oğlum üçün hazırladım ki, evləndirməyə görə. Amma oğlumun nəşini burada qoydum. Tabutumu burada qoydum ki, bir saat elə bil, necə deyim, o tabutu burada saxladım, nəşi. Mən şəxsən pis oluram, belə oğullarımızdan danışanda onların hər biri bir igid, bir qəhrəman olub. Onlar bizim üçün canlarından keçdilər, canlarını sipər etdilər. Erməni terrorçuları ilə, erməni işğalçıları ilə döyüşdülər, vuruşdular, canlarından keçdilər. Mən onu demək istəyirəm ki, bugünkü gündə yenə də mən özümü hər zaman ələ alıram, belə oğullarımızı görəndə, yəni necə deyim, oğuluram, danışa bilmirəm. Onların hər biri bir igid qəhrəman oldu. Çox çətindir. Bilmirəm, sizdən qabaq qardaşı danışdı ki, mən nəyini deyim, nəyindən nə deyim, nəyə ağlayım, yaxud nəyindən deyim. Mən çox pis oldum, özünü saxladım. Mən ata-anasına başsağlığı verirəm. Ata-anasının qarşısında baş əyirəm. Onlara Allahdan gözəl səbir diləyirəm. Onların əllərindən öpürəm ki, belə bir oğul böyüdüblər, vətənə veriblər. Vətən üçün çalışmışdır, vətən üçün canından keçmişdir. Yenə də deyirəm ki, sizlərə mən təşəkkür edirəm ki, bu şəhid ailələri ilə bağlı, qazilərimizlə bağlı sizlər çəkilişlər edirsiniz. Mən şəxsən sizlərə bu gənc nəsillərə təşəkkür edirəm. Siz də sağ olun. Biz də sizlərə təşəkkür edirik. Şəxsən yenə də deyirəm ki, bunun özü böyük bir işdir. Sizlər... Biz istəyirdik ki, hər zaman şəhidlərimiz yad edilsin, qazilərimiz yad edilsin deyən. Bilirsiniz, şəhidlər heç zaman unudulmur. Şəhidlər hər zaman ürəyimizdə, qəlbimizdə yaşayırlar. Bax, bugün bizim qardaşımız, Ruslan qardaşımız Allahın dərgahındadır. Bugün İmam Hüseyin ziyarətindədir. Bugün, necə deyim, Allah onu sevdiyi üçün öz dərgahına aparmışdır. Çünki anadan olanda onun alnına şəhidlik yazılmışdır. Mən cəmi şəhidlərimizin ruhu qarşısında baş əyirəm. Cəmi şəhid ailələrinin, şəhid atalarının, şəhid analarının, şəhid bacı qardaşlarının, ailələrinin, şəxsən şəhid balalarının qarşısında baş əyirəm. Çünki bizlər onların hər zaman qapısını döyməliyik. Bizlər hər zaman onlara qorxuyuq. Onlar torpaq uğrunda şəhid oldular. Onlar üç rəngli bayraq uğrunda şəhid oldular. Çox sağ olun. Sağlığınız varsa, buyurun. Sağ olun. Teşəkkür edirəm sizə. Dünyanı heyrətə salan oldunuz. Azadlıq odunda yanan oldunuz. Köçüb ürəklərdə qalan oldunuz. Olar mı sizi şehirler? Dünyanı heyrete salan oldunuz. Azadlık odunda yanan oldunuz.
İki yüreklerinde kalan oldunuz. Unutmak olar sizi şehirler. Unutmak olar sizi şehirler.